xalq artisti Arif Quliyevin səhhəti ilə bağlı məsələyə aydınlıq gətirilib. Hörmətli izləyicilər, hər gün yeni xəbərlər almaq üçün videoya keçməzdən əvvəl kanalımıza abunə olaraq videonu bəyənib like etməyinizi sizlərdən xahiş edirik. Ölkə TV xəbər verir ki, bu barədə yeni klinikanın reanimatoloqu Emir Qasımov məlumat verir. O bildirib ki, Arif Quliyevin vəziyyəti ağır olaraq qalır. Qeyd edək ki, bir müddət əvvəl koronavirusa yoluxan xalq artisti Arif Quliyev xəstəxanaya yerləşdirilib. Ötən gün onun yeni klinikada koronavirustan müalicə alarkən görüntüləri yayılıb. Bununla bağlı peşə etikasına zidd görüntüləri yayan əməkdaş ciddi cəzalandırılıb. Baş prokurorluq vətəndaşlara müraciət edib. Baş prokurorluğun mətbuat xidmətindən verilən xəbərə görə, qurum korrupsiya hüquq pozmaları ilə üzləşən vətəndaşlara 161 qaynaq xətt əlaqə mərkəzinə məlumat vermələrini tövsiyə edib. Daxili işlər orqanlarında yeni təyinat olub. Bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən, polis polkovnik leytenantı Mirbağır Bağırov Xəzər rayon polis idarəsinin 2-ci polis şöbəsinin rəisi vəzifəsinə təyin olunub.